Hoş gördük değerli izleyiciler, sorgu-sual verilişini izleyirsiniz. Sorgu-sual verilişinin bugünkü mövzusu ABAD mərkəzinə həsr olunub. Bugün Quba Regional ABAD mərkəzinin direktoru Elxan Nağıyev qonağımızdır və Elxan müəllimlə bizim söhbətimiz ABAD Factor'ın fəaliyyətindən olacaq. Hoş gəlmişsiniz Elxan müəllim. Çox sağ olun, minnətdaram. Siz sağ olun ki, bizi dəvət eləmişsiniz öz verilişinizə. Sizə minnətdarım. Elxan müəllim, ümumiyyətlə sorgu-sual verilişi izləyicilərin sualları əsasında formalaşır. Bəli. Yəni son zamanlarda ABAD mərkəz, ABAD Factor'ın fəaliyyəti o qədər genişlənib ki, izləyicilərimizlə bu sahəyə maraqlanırlar. Ümumiyyətlə ABAD ailə biznesinə asan dəstək özündə hansı təcrübəni birləşdirir? Ümumiyyətlə ABAD haqqında nələri danışa bilərsiniz, hansı bilgiləri verə bilərsiniz izləyicilərimizə? Bildiyiniz kimi ABAD sözünün açıqlamasından göründüyü kimi ABAD ailə biznesinə asan dəstək deməkdir. Azərbaycan Respublikasının Prezidentinin 23 sentyabr 2016-cı il fərmanına əsasən yaradılıb. Əsas məqsəd kiçik və orta sahibkarlığının inkişafı və əhalinin məşğulluq səviyyəsinin artırmasına yönəlib. Biz ABAD-ın əsas iki istiqamət üzrə əsas istiqamət fəaliyyətləri var. Birinci, kənd təsərrüfatı fəaliyyətidir. İkinci, dekorativ tətbiqi, xalq sənətkarlığı. Kənd təsərrüfatı sahəsi dedikdə biz əsasən fermerlərin, hansı ki o xırda sahibkarların özlərinin məhsullarının daha geniş bazara istehsal edib çıxarılmasına, onun bir brendi altında istehsal olunmasına yardım edib öz köməyimizi onlara göstəririk. Dekorativ tətbiqi xalq sənətkarlığı üzrə suvenirlərin istehsalı, xırda suvenirlərin istehsalı, hansı ki o sənətkar deyək də biz, onların öz evlərində düzəltdiyi o taxtadan oyma işləri və yaxud da xalçaçılıq, zərgərlik, misgərlik bu işləri əhatə edir. Ümumiyyətlə Elxan müəllim, bu ABAD Factory, ABAD mərkəzlər ki yarandı Azərbaycanda, dünya təcrübəsində ümumiyyətlə belə bir anlayış var mı? Təbii ki, bu ABAD Factory özü dünya təcrübəsindən götürülmüş bir mexanizmdir, bir layihədir. Məsələn, o ölkələrə misal gətirə bilərsinizmi? Bəli, Almaniyada bu cür istehsalat kompleksləri var. Avropa ölkələrinin bir çoxlarında bu cür istehsalat kompleksləri var. Çox gözəl. Növbəti belə bir sualımız var. Daha doğrusu sualımız deyəndə ki, izləyicimiz tərəfindən bizə ünvanlanıb. Bu layihənin gerçəkləşdiyi 5 rayondan biri Quba olub. Fəaliyyət məkanı seçilərkən rayonların hansı faktorları diqqətə alınır? Bildiyiniz kimi ABAD mərkəzləri Qubana kifayətlənmir. Bizim bundan öncə Masallıda, Balakəndə bizim ABAD mərkəzləri fəaliyyət göstərib Qubadan qabaq. Onlarda düzdür, bizim Qubada olduğu kimi istehsalat kompleksi olmayıb. Onların ardası orada ABADçılara biz mini konteynerlər təşkil eləmişik. Hər ailə öz evində o necə deyərlər, mini zavod deyək də. Orada öz məhsullarını istehsal edib bizdən qabaq, Qubadan qabaq orada istehsal edib satışa çıxarırlar. Artıq ötən ildə İmişli və Şəkidə də ABAD mərkəzləri artıq fəaliyyətə başlayıb. Bu yönümdə daha mühüm işlər gedir. Gələcəkdə Quba ABAD Factory kimi başqa komplekslərdə o bir rayonlarda öz xidmətini göstərəcək. Qubada fəaliyyətə başlayan ABAD Factory istehsalat kompleksi ailələrə öz bizneslərini qurmaq üçün hansı kömək edir? İlk öncə onu deyim ki, sizə ABADçı olan hər bir vətəndaş ABAD-a rəsmi şəkildə müraciət elədiyindən sonra, onun biz qeydiyyatını apardıqdan sonra, onun təsərrüfatına baxış keçirdiyindən sonra bu ABADçının istəyindən asılı, hansı ki ABADçı var, gəlir müraciət edir vətəndaş ki, mənim bağım var hektarlarına, meyvə, qarışıq meyvə bağım var. Uh-huh. İstirəm evdə özüm üçün kustar üsulla kompot hazırlayıram. İstirəm daha
geniş bazara çıxarım, öz məhsulumun brendi olsun və satışını eləyə bilim, ən doğrusu, birinci. Biz onu əsas götürürük, düzdür, biz onu baxış keçiririk, yerində baxış keçiririk, təsərrüfatına baxırıq, əgər doğrudan da potensial bir iş vətəndaşdırsa, onun işləməyə həvəsi varsa, təsərrüfatı varsa, onu dəvət edirik ofisimizə. Və abadçıya hansı yardımlar göstərilir? Abadçı demək olar ki, ancaq məhsulun özü istehsalıdır. Onun sertifikatın alınmasında, onun malının brendləşdirilməsində, onun qablaşdırılmasında, daşınmasında hər bir işi abad özü görür. Sadəcə olaraq abadçı öz məhsulunu istehsal edir və onu qalan işlərin abad tərəfindən görülür. Abadçı orada da fikirləşmir ki, mən bugün bu malı istehsal edirəm, onu necə satacağım, harada satacağım, necə olacaq. Bu bir abadçı, yəni müraciət elədi, öz biznesini qurmaq istəyir, belə deyək də. Bu zaman dediyiniz kimi ki, yəni brendləşdirilməsindən, yəni PR-ından tutmuş, bəli, yəni ki, texniki ləvazimatlara qədər Abad Vektor tərəfindən təşhis olunur. Bəli. Bunlar hansı, nələr müqabilində, yəni bu köməkliyi olunur? Yəni abadçı, belə abadçı bu Abad Vektor-a hansı müqavilələri bağlayır? Abadçı ilkin olaraq bizə müraciət edəndən sonra onun, biz bayaq dediyim kimi, o mərhələləri keçəndən sonra abadçınla abad arasında alqı-satqı müqaviləsi bağlanır birinci növbədə. Və o hansı mərhələləri abadçına müqavilə bağlandıqdan sonra o özü üçün vöyün açdırır, özü üçün şəxsi möhür alır və o sərbəst bir abadçı kimi fəaliyyətinə başlayar. İzləyicimiz tərəfindən belə bir sual var. Mən meyvəçiliyi ilə məşğulam, meyvəçiliyi sahəsi ilə məşğul olan biri kimi öz ailə biznesimi inkişaf etdirmək istəsəm, abadın hansı yardımından yararlana bilərəm? Yəni, abadda meyvəçiliyi sahəsində hansı sahələr var istehsalat sahəsində? Ümumiyyətlə, abadçı olmaq üçün vətəndaş bizə rəsmi şəkildə müraciət eləməlidir. Birinci, abadın elektron saytı var, abad.gov.az. Orada abadçı ol bölməsinə daxil olaraq, qeydiyyatdan keçərək müraciət eləyə bilər. Bununla yanaşı birbaşa bizim abad mərkəzə, Quba Regional Abad Mərkəzinə və baş ofisə də müraciət eləyib, özü haqqında hansı işinə məşğul olmaq istədiyi barədə məlumat verib, qısa bir, necə deyərlər, bir anket doldurmalıdır. Ondan sonra o həmin anketə əsasən biz onu ümumi reyestrə işləyirik və onu 15 gün ərzində ona rəsmi cavab verilir. Cavab verilir ki, onun öz malını hansı istiqamətdə fəaliyyət göstərmək istəyirsə, onunla əlaqə saxlanılıb və ya onun əlində hazır məhsulu varsa o təqdim eləməlidir ki, məsələn, mən öz meyvə bağım var, istəyirəm öz meyvə bağımdan kompotmu və yaxud da jem, mürəbbə bu cür məhsul istehsal edeyim. O öz istehsal edəyi məhsuldan əlində təbii ki varsa nümunə gətirməlidir ki, o sahə üzrə istehsala ona kömək eləyə bilərik və yaxud da onu hansı ki gələcək planlarda onu biz saxlayırıq, gözləmədə deyək, saxlayırıq ki, bu il, məsələn, bu kompot deyə, məsələn, jem olmaz, gələn ilə bazar onu tələb eləyəndə onu kömək eləyə bilərik. Yəni, hətta bu sahədə iş gedir ki, biri biznesini qurmağa gəlir və siz araşdırırsınız ki, bu biznesi hansı müddətdə başlamağı daha uğurlu olar bu sahəyə qədər də araşdırılır siz tərəfdən. O zaman, ümumiyyətlə, istehsalatın hansı sahələri var? Qeyd elədiniz, meyvəçilik var, bir də ət məhsulları var, sonra hansı istehsalat sahələri var? Abad dekorativ sənətdən başqa. Kənd təsərrüfatı üzrə Abad Factor-dən deyib mən sizə, orada əsas 5 istiqamət sahəsi üzrə fəaliyyət göstərir. Bu, quru meyvə istehsalı sahəsidir, kompot istehsalı, süt məhsullarının istehsalı, ət məhsulları, qənnədi məhsulları, karamel istehsalı.
bu 5 sahə üzrə hər iki sahə, hər sahədə 2 abadçı olmaqla 10 abadçı ailə çalışır. Və bunun hansı ki bu ilkin mərhələdir, bizim gələcəkdə istehsalat fəaliyyəti çoxaldıqca bu daha da arta bilər. Elxan müəllim, Abad Faktor yaranandan bu günə qədər hansı sahələrə daha çox müraciət olunub? İnsanlar hansı işlə, hansı bizneslə daha çox məşğul olmaq istəyirlər? Abad yaranandan bu günə kimi əsasən deyim ki, çoxdur. Əsasən dekorativ tətbiqi xalq sənətkarlığına əsas müraciət çoxdur. Müraciətlərin çoxu o istiqamət üzrədir. Var, məsələn, xalçaçılıq üzrə var, vətəndaşlarımız xalçaçılıq üzrə müraciət edirlər, oyma işləri var, zərgərlik üzrə var müraciətlər, kənd təsərrüfatı üzrə də əsasən müraciətlərimiz olur, jem, kompot, mürəbbə, vətəndaş deyir, gəlir, deyir ki, bağım var, əlimdə meyvəm var, nə edə bilərəm meyvəmlə? Əsas müraciətlər o istiqamətli olur. Bəs, yəni belə götürsək də, bu il üçün sizin məsləhət verdiyiniz istehsalat sahəsi hansı olardı Abad Faktor həvəskarlarına, yəni o biznesini qurmaq istəyənlərə? Bayaq dediniz ki, qeyd elədiniz ki, araşdırılırsınız ki, hansı sahədə biznes qurmaq uğurludur. Yəni, indi son araşdırmaların nəticəsi nədir? Son araşdırmaların nəticə olaraq mən onu təklif eləyərdim ki, vətəndaşlarımız o, necə deyirlər, həmişədən olub o kənd təsərrüfatı məhsulları, o heyvandarlıq daha üstün götürülür. Üstün götürülür deyəndə necə daha prioritetdir. Yəni o üzrə yəni heyvandarlıq məhsulları deyəndə ki, ət məhsulları prioritet sahələrdən sayılır. Sonra həmçinin süd məhsulları da olar, o məhsullarda istehsal oluna bilər, daha geniş. Abad Faktorda bütün istehsalat sahələri yanaşıdırmı? Yəni, bu izləyicimizi maraqlandırır. Siz saydınız ki, əsasən 5 istehsalat sahəsi bəli var. Bütün bu istehsalat sahələri yanaşıdırmı? Bəli, 5 istehsalat sahəsi bir kompleksdə fəaliyyət göstərir. Sadəcə olaraq onların hərəsinin öz sahəsi var. Onların bir sahənin o biri sahənə, yəni qarışacağı bir yer yoxdur. Onlar hamısı bölünüb, ayrıca bir sahə üzrə fəaliyyət göstərirlər. Düzdür, kompleksdə olaraq hamısı bir yerdədir. Amma fəaliyyət istiqamətinə görə ayrı-ayrıdır. Onlar öz bölmələrinə, necə deyirlər, bölmələr üzrə fəaliyyət göstərir. İlham müəllim, ən çox da izləyicilərimizi maraqlandırır bu satış sahəsi. Yəni, istehsalat sahəsində bildiyimiz kimi siz də qeyd elədiniz, yardımcı olursunuz. Bu satış prosesində necə yardımcı olursunuz? Bizim Abadın sərgi satış mərkəzləri fəaliyyət göstərir. O satışlar orada da təmin olunur. Növbəti izləyicimiz yazıb ki, rayon tədbirlərində Abadın səyyar butiklərini görürük. Bu butiklərdə yalnız Abad istehsalçılarının məhsulları satılır. Xeyr, orada ümumi olaraq o Castro Village layihəsi, Abad Factory istehsal kompleksi açışından sonra bizim o butiklər ora yerləşdirilib, Abad Factory-nin qabağında parka yerləşdirilib. Orada onların istiqamət sahələri Abadın məhsullarına yanaşı başqa hansı şirniyyat satışı, dönər satışı və başqa yeyinti məhsullarının satışı təmin olunur. Onların dayanma durma yeri Abad Factory istehsalat kompleksinin qabağıdır, amma onlar səyyar formada fəaliyyət göstərə bilirlər. Yəni, mən belə başa düşdüm ki, izləyicimizin bu sualı vermək də məqsədi oldu ki, yəni, abadçı olmadan da o butiklərdə məhsul satdırmaq olarmı? Yəqin ki, istehsalçıdır, təbii abadçı ki deyil. Bəli, bəli. Abadçı olmadan da, yəni, sırf o butiklər abadçılar üçün nəzərdə tutulmuyub.
orada bizim bir butikimiz sırf abad məhsullarının satışıdır. Həm kənd təsərrüfatı məhsullarının malları, həm də sənətkarlıq məhsullarının satışı. Amma qalan o 4 butik, food truck deyək, onlar müxtəlif sahədə üzrə fəaliyyət göstərir. Mən növbəti bir sual. Layihə çərçivəsində food truck-larla bərabər öz milli mətbəx nümunələrimizin satışının təşkil oluna biləcəyi səyyar butiklərdə olacaqmı? O yəqin ki, fast foodların əleyhinə olan izləyicimizdir. Bəli. Gələcəkdə o cür layihələrin də eləməyi yaxşı olardı. Eləmək olar. O cür layihələrin eləmək olar. Hansı ki, səyyar formada bizim turistik bölgələrə, bilirsiniz də, onlar qoşqu vasitəsilə istənilən yerə aparıla bilər. O cür bir layihə eləmək olar. Evet. Satışın təmin eləmək olar. Çox maraqlı oldu İlxan müəllim. Məsələn, deyirik ki, indi ola səyyar formada fast foodlar gedilir, satılır. Hansı belə həm asan yiyilə bilər, asan başa gələ bilən, rahatlıqla istifadə oluna bilər, hansı milli mətbəx nümunəmizi belə satışını təşkil edə bilərsiniz ki? Məsələn, nümunə üçün hansı milli mətbəx nümunələrimiz ola bilər? Mətbəx nümunə ola bilər, kutab ola bilər, lavaşın ola bilər, adı lavaşın satışı eləyə bilər. Bəli. Çox gözəl. Növbəti sualımız, Abadın etnobutiklərində satışa həyata keçirilən məhsullar hansı araşdırmadan keçirilirmi? Təbii ki, suvenirlərin satışı onların abadçının müraciəti elədikdən sonra hansı sahə üzrə suvenirli olur. Deyək ki, vətəndaş müraciət edir, mən toxuma gül edirəm, biz o abadçını artıq bizdə o abadçılardan kifayət qədər varsa, biz onu qoşub daha da, necə deyərlər, satışı ləngidə bilərik. Əsas da bizim bildiyiniz kimi birbaşa satışa bağlıdır bizim işimiz. Çünki o məhsulu götürüb abadçıdan biz satışa qoysaq, o aylarla qala bilər orada. Çünki o məhsuldan artıq neçə abadçı var. Müəyyən vaxtdan sonra abadçı bizdən tələb eləyə bilər ki, mən 3 ay, 1 aydır, 2 aydır o məhsulu vermişəm, hansı ki satış yoxdur. Bunlar hamısı nəzarət altında həyata keçirilir və bunlara, yəni bir qayda olaraq bunların nəzarəti var. Eyni vaxtda, eyni fəaliyyət müddəti başlanmağını belə də götürək də, starta başlayıb eyni abadçı. Neçə abadçı eyni vaxtda bir istehsala başlaya bilər istehsalçı kimi? Onların əl işləri hamısı baxılır, birinci mərhələdə müsahibədən keçir. O bayaq sizə dediyim kimi abadçı olmaq istəyən şəxs müraciətə elədikdən sonra o sənətkarlıq üzrə müraciət edirsə, o mütləq şəkildə özünə o nümunə gətirməlidir o sənətkarlıq üzrə. Bizim dekorativ tətbiqli xalq sənətkarlığı üzrə departamentin əməkdaşları onu baxış keçirirlər, analiz edirlər. Bazarda onun satışı eləmək olarmı, satışı necə gedər onun? Onlar analiz olunandan sonra o məhsullar artıq abadçı olduqdan sonra, razılıq verildikdən sonra abadçı o məhsulları abada təhvil verir və abad olaraq da onun satışını təmin edir. İlxan müəllim, bəs digər istehsala sahələrində bir adam dediyimiz kimi sahibkardır, özü məhsulları var, öz məhsulunu da istehsal edib biraz biznesini genişləndirmək istəyir. Amma bu istehsala texnologiyasını bilmir. O sahədə də hansısa bir kurslar aparılırmı, o texnologiyalar öyrədilirmi, yoxsa adam özü hazırlıqlı olub gəlib biznesini təklif eləməlidir? Yəni, ideyadan başqa adamın iş prosesindən anlayışı yoxlanılır. Bəli, bəli. Abadçı olmağa razılıq veriləndən sonra, hansı ki vətəndaş o dediyim kimi o öz evində o məhsulu kustar üsulunda hazırlamağı bilir, çox, yəni ətraflı o haqqında məlumatı yoxdur. O artıq abadçı olandan sonra, bizimlə işləməyə başladıqdan sonra ona bizim texnologlar tərəfindən xüsusi təlimlər keçirilir. O təlimlərə əsasən o abadçı daha da təkmilləşir. Artıq
müəyyən vaxtdan sonra onun özü sərbəst şəkildə o məhsulu özü istehsal eləyə bilir. Çox yaxşı. İlham əmin, verilişimizin sonuna yaxınlaşırıq. İzləyicilərimiz daha həvəsli olsunlar, şübhə eləməsinlər. Yəni, biznes ideyası ağıllarında yarananla həvəslə gəlsinlər deyə həvəsləndirmək üçün izləyicilərimizi nə müraciət edilərdiniz onlara? Mən bizim gənclərə müraciət eləmək istəyirəm ki, bizim Abad məktəbdə zərgərlik kursları açılıb. Artıq 6 aydır ki, fəaliyyət göstərir. Artıq birinci tələbələri bu yaxınlarda öz sertifikatlarını alıb məzun olacaqlar. Onlar bundan yararlanmağı gənclərimizə, necə deyərlər, təklif edirəm ki, bundan yararlansınlar. Çünki çox bir gözəl bir şeydir. Artıq onlar o sertifikatı alandan sonra onlar sərbəst, gələcəkdə sərbəst fəaliyyəti göstərə bilsinlər deyə. Onlara sertifikat verilir və onlarla müqavilə bağlayaraq abadçı olub öz əl işlərini abada sata bilərlər və onların əl işləri bizim sərgi satış mərkəzlərində satıla bilər. Belə dəyərli izləyicilər, verilişimizin sonuna yaxınlaşdıq. Diqqətinizə çatdırım ki, verilişimizin bugünkü mövzusu Abad Mərkəzi haqqında idi. Abad Mərkəzində fəaliyyət göstərən Abad Faktorunun fəaliyyətindən söhbət açdıq. Verilişimizin qonağı Quba Regional Abad Mərkəzinin direktoru İlham Nağıyev idi. Sağ olun.